Bugün olan məlumata görə Azərbaycanda daha 75 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 25 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Operativ qərargahdan verilən məlumata görə hazır ki dövrədək ölkədə 2279 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1576 nəfər müalicə olunaraq sağalıb, 28 nəfər vəfat edib. Ümumilikdə 675 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 28 nəfərinin vəziyyəti ağır, 39 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir, digərlərinin səhhəti isə stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 181.530 test aparılıb.